Axşamınız xeyir olsun, əziz ikinci həyat verilişinin bütün tamaşaçıları. Sizi salamlayıram bugün. Burada əyləşən tamaşaçılarımızı salamlayıram. Ekspertlərimiz Aida Nəbiyeva, ailə psixoloqu, Ruslan Vəliyev, hüquqşünas. Və bugün biz bir mövzu toxunmaq istədik. Düşünürəm ki, bugün bu mövzu sizin için çox maraqlı olacaq. Ana olmaq istəyən qadınlara, yəni gənc xanımlarımıza da çox maraqlı bir mövzu. Ümumiyyətlə, düşünürəm ki, bu problem haqqında bizdə çox az danışılıb və bugün mən istədim ki, məhz verilişimizi bu mövzuya həsr eləyim və şikayətçimiz də var, qəhrəmanımız da var, Elnaz xanım. Elnaz xanım danışacaq və burada digər bizim ekspertlərimiz də var. Hansılar ki, bu mövzu ilə çox yaxından tanışdılar və bu haqda danışmaq istəyirlər. Çiçək Məmmədli, Autizm İctimai Birliğinin sədri. Esmira Kazımova, Nitq İnkişaf Mərkəzinin direktor, defektolog, logoped. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin baş direktor müavini Afaq Əliyeva. Natiq Əhmədov, Məlahətli Ana Uşaqları Yardım İctimai Birliğinin sədri, psixoloq Fərəh Kamilova. Və xoş gəlmişsiniz hamınız. Bizim bir süjetimiz var. Gəlin o süjeti izləyək, süjetdən sonra davam edəyik. Yedi yaşlı Nigar Cavadova autizm xəstəliyindən əziyyət çəkir. Nigarın əziyyətini çəkərsə anası Elnaz xanımdır ki, qızının bu vəziyyəti onu da dərdə salıb. Xanım deyir, qızım 3 yaşına kimi bütün uşaqlar kimi normal idi. Bağçaya belə gedirdi. Mənə şeirlər, nağıllar danışırdı. Hətta himnimizi belə əzbərdən deyirdi. Təxminən bir 3 yaşından sonra gördüm ki, bu başladı arxaya, geriləməyə. Şeirin əvvəli gəldi, axırı gəlmədi, ortası gəldi, nə bilim, belə də... Qızını həkimə aparan ana öyrənib ki, Nigar autizm xəstəsidir və onun ciddi müalicəyə ehtiyacı var. Özü pediatr olan ana həkimin dediklərini əslində bir o qədər də ciddi almayıb. Amma qızının yaşı artdıqca səhhətindəki problemlər də çoxalmağa başlayıb və balaca Nigarı nevropatoloq yanına aparıb. Bizdə ümumiyyətlə belə bir səhiyyədə belə bir qanun yoxdur ki, məsələn, diaqnoz qoyulsun ki, autizm. Hamısı özü üçün belə ayrıca qeyd edir ki, yəni bu uşaq autizmdir. Ancaq diaqnoz yazılanda sinir psixi inkişafının ya ləngiməsi yazırlar, ya əqli inkişafın geyriliyi. Bu diaqnozla da uşaqlar normal məktəbə gedə bilmirlər. Məsələn, mənim uşağım 7 yaşı var. O normal məktəbə mən qoya bilmirəm. Jalə Mustafayevanın övladı Ruzi də 1 yaşından autizm xəstəliyini canında hiss eləməyə başlayıb. Övladından ana sözünü eşitməyə həsrət qalan qadının narahatlığını ətrafdakılar balacanın şıltaqlığından irəli gələn bir hal kimi qiymətləndiriblər. Ta ki uşağın 3 yaşına kimi. Bundan sonra həkimə müraciət edəndə anaya məlum olub ki, bu heç də şıltaqlıq filan deyil. Bu xəstəlikdir və konkret adı da var. Autizm. İndi övladı bu sindromdan əziyyət çəkən valideynlər uşaqları üçün autizm mərkəzinin yaradılmasını istəyir. Uşaqlarımız öyrənsin, savada malik olsun, olanımızı, qalanımızı, pulumuzu ağzımızdan kəsib gəlirik bura. Hər kəsin bir narazılığına görə müəllimə də məşğul olmur, bilmirik neyniyək. Biz də istəyərik ki, bir daimi yer olsun, bizim uşağımız gəlsin, orada məşğul olsun, defektologu, psixologu, məşğul olsunlar. Bu uşaqlar haradasa məşğul olmalıdırlar. Məktəbə getmirlər, heç olmasa bu cəmiyyətlə öyrəşmək üçün. Bunlara heç olmasa bir 5 dənə, 6 dənə bir otaq lazımdır. Qrup məşğələləri lazımdır. Bu uşaqları bir-birlərini öyrəşdirmək. Yəni, bilmək ki, bunlar tək deyirlər. Mən bu uşağı evdə nə qədər saxlayayım? Bu uşaq gəlib başqa uşaqları görsün. Bu uşaq indi evdə darıxır. Autizm Defektoloji və Psixoloji Yardım Mərkəzi İctimai Birliyinin sədri Çiçək Məmmədli məkan yaradılması məsələsinin illərdə həllinə çalışdığı aktual problemlərdən biri olduğunu deyir. Çiçək xanımın övladı da autizm sindromuna yoluxub. Övladının timsalında bu cür anaların nələr çəkdiyini yaxşı anlayır. Deyir, bu məsələ ilə bağlı əli çatan, çatmayan bütün orqanlara rəsmi müraciət eləyib. Sonda onlar üçün inşa olunacaq binanın layihəsinin çəkməsinə nail olub. Amma zaman yenə də bu uşaqların əleyhinə işləməkdə davam eləyir. Bütün inkişaf etmiş xarici ölkələrdə diaqnoz tez qoyulur deyə, tez məşğələlərə başlanır deyə nəticələr əldə eləmək olur. Bizdə isə nə diaqnoz qoyulmasında problem var, həm diaqnoz qoyulmasında, həm ixtisasçılar. Vaxt etdikcə bizim elə bil ki, bütün zəhmətimiz itir. Uşaqların, bax bu çəkdiyimiz, sərf elədiyimiz vaxt, məşğələlər, bunları biz nə vaxt başlayacağıq? Yerimizin, şəraitimizin çox darısqallıq, çox belə şəraitsizlikdə biz fəaliyyət göstəririk. Səhiyyə Nazirliyindən isə bildirirlər ki, hazırda paytaxtda bu
bu cür uşaqların sayı çox olmadığından onların müalicəsi dispanserlərdə aparılır. Ölkənin baş psixiatrı Gəray Gəraybəyli də autizm xəstəliyindən əziyyət çəkənlərin uşaq dispanserində müalicə almalı olduqlarını deyir. Əslində isə mütəxəssislər hesab edir ki, bu uşaqlara psixi dispanserdə müalicə yox, xüsusi məşğələlər keçirilməlidir. Lakin nazirlikdən əlavə edirlər ki, yaxın gələcəkdə autizm mərkəzinin tikilməsi istisna olunmur. Qeyd edək ki, bugün Azərbaycanda autizm sindromundan əziyyət çəkən uşaqların sayı rəsmi məlumatlara görə 500 nəfərə yaxındır. Qeyri-rəsmi statistikaya nəzər salsaq, bu rəqəm daha artıqdır. Elnarə Məmmədova, Emin Qaraşlı, Aynes. Beləliklə biz süjeti izlədik və demək artıq sizə aydın oldu ki, biz bugün autizm sindromundan danışacağıq. Bu nə deməkdir? Bu necə olur ki, uşaq bundan xəstələnir? Yəni ki, bu sindroma onda baş verir. Yəni ki, necə bunu açıqlamaq olar? Bunu biz öyrənəcəyik və burada bütün bu haqda danışan mütəxəssislər əyləşib. Amma Elnaz xanım bizim qonağımızdır, qəhrəmanımızdır. Elnaz xanım, sizin övladınızda bu problemin olduğunu nə vaxt başa düşdünüz? 3 yaşından sonra. 3 yaşında. 3 yaşınca hər şey normal idi. Bəli, hər şey normal. Yəni heç nə hiss eləmədiniz övladınızda ki, yəni başa düşürdü, sizi görür. Normal danışırdı, başa düşürdü, bağçaya gedirdi. Oğlan uşağı idi, yoxsa qız uşağı? Qız uşağı idi. Qız uşağıdır. Yəni ki, normal danışırdı, hər şey. Aha, 3 yaşında nə baş verdi? 3 yaşından, nə bilim, yavaş-yavaş da yəni, deyim ki, birdən oldu, yox, tədricən. Tədricən başladı bu. Yəni ki, sizin ünsiyyətiniz mi pozuldu uşağınızla? Həm ünsiyyət pozuldu, həm şeirlər olmadı. Əvvəl olurdu indi, yavaş-yavaş pozuldu, getdi elə bir ki. Nə elədiniz, hara müraciət elədiniz, necə anladınız? Nevropatoloqa birinci müraciət elədik. Çünki həmişə belə olanda fikirləşsən ki, ancaq nevropatoloq. Ucadan danışdı Əhməd Oğuz Elnaz xanım. Birinci nevropatoloqa müraciət elədik. Sonra elə oldu ki, o da uzatdı, müalicə. Yəni ki, anlamadı ki, nə baş verir, övladın nə problemidir? Anlamadım. Müalicə çox getdi. Hətta bir 5... Yəni siz dərmanlar verirdiniz övladınıza? Nə dərmanları verirdiniz? Tam başqa bir xəstə, nevroloji. Nevroloji dərmanlar, diqqəti artıran, nə bilim... Üzr istəyirəm Zümrüt xanım. Yəni sizə diaqnoz qoyuldu, sonra dərmanları verdiniz, yoxsa necə müalicəyə başladınız? Müalicə başlandı elə diaqnozu ilə, autizm. Yəni qoyuldu. Qoyuldu. Sonra müalicəyə başladınız. Bəli, sadəcə olaraq mənə başa salan olmadı ki, burada tək müalicə ilə bir şey əldə eləmək olmaz. Yəni sizə erkən müdaxilə, məsələn, psixoloji məşğələlər haqqında məlumat verilmədi. Aydın, neçə müddət müalicə olundu? 6 ay müalicədən sonra mən gördüm ki, müalicənin effekti yoxdur. Yəni təxminən 10%, Elnaz xanım, mən çox üzr istəyirəm. Eyni zamanda bu dərmanları verdiniz övladınıza, elə deyilmi? Eyni zamanda psixiatr yanına gedirdiniz, psixoloq yanına gedirdi uşaq. Yəni deməmişlər ki, bunları eləmək lazımdır. Və sizin heç bir məlumatınız yox idi. Və sonra nə baş verdi? Sonra elə həkim özü mənə dedi ki, bəs belə bir mərkəz var, ora getginən. Autizm. Psixoloji mərkəzdir, ora getginən. Ora getdim, orada da bir müddət getdim, yəni uşaq orada getdi, həm psixoloqa, logoped orada düzdür, xoşuma gəlmədi. Sonra yenə axtarışlar apardım ki, harada var yaxşı logoped, sonra təzdən logoped tapdım, çox dəyişikliklər oldu. Yəni neçə ildir artıq Elnaz xanım övladınız bunun əziyyət çəkir? Artıq indi 8 yaşı var. 8 yaşı var və demək olar ki, artıq 5 ildir də, səhv eləmirəmsə. İndi necə, irəliləyiş varmı? Çox, irəliləyiş çoxdur, irəliləyiş... Bir dəqiqə özür istəyirəm, buyurun. Nigar mənim şəxsən şagirdimdir. Birinci dəfə tanış olanda Nigarla ümumiyyətlə ünsiyyət yox idi. Övlad, bəli, yox idi. Uşağı o qədər nevroloji müalicələr aparmışlar, yanlış ki, uşaq ümumiyyətlə konkret ünsiyyətə girmək istəmirdi. Ana da özü də onu deyim ki, savadlı pediatrdır. Uşaq həkimidir. Yəni bunu bilə-bilə ananı düzgün yola çəkməyiblər. Ananı əvvəlcədən desəydilər ki, sənin uşağına lazımdır bu psixoloji, defektoloji işlər, ana bu qədər əziyyət çəkməzdi. Çünki uşaq axı 3 yaşına qədər danışırdı. Təsəvvür edin, 6 yaşında uşaq mənə gələndə adın nədir deyəndə başa düşmürdü söz nədən gedir. Amma indi hal-hazırda Nigar sərbəst danışır. Bəli, Nigar sərbəst 1-ci sinifə gedir Nigar. Və Nigarda olan rəngləri tanıyır. Hətta qəribəsi ondaydı ki, uşaq 6 yaşında 3 ildir danışmayan uşaq 6 yaşında danışmağa başlayanda ən qəribə bir şey baş verdi. Elnaz xanım da gördü. Nigar 3 yaşında deyə biləcəyi şeirləri deməyə başladı. Təsəvvür edin, elə bir onun yaddaşında qalır. Bəli, autizm sindromu uşaqların çox gözəl yaddaşı var. Bəli, mən bilirəm ki, onlar çox istedadlı olurlar. Çox dedikcə, Nigarın çox gözəl yaddaşı əmələ gəldi. Anası da dedi ki, İsmail müəllimə, nə vaxtsa bu Azərbaycan şeirini ingiliscə deyirdi.
Səhər durunca əlimdə fırça, o şeiri əzbər bilirdi 3 yaşında. Amma o müalicə nəticəsində mənim uşağım onu itirdi. İnan, ana dərsdə ağladı. Çünki mən şeirin əvvəlini gətirdim. Uşaq arxasını, inan, elə bir uşaqda qeyri-adi bir şey oldu. Danışmayan uşaq. Yəni bunu sadəcə olaraq ana da özü də gördü ki, inam yarandı anada ki, həqiqətən də bu uşaqlarda işləsək, həm psixoloq, həm də fiktoloq işləsək, bu uşaqda irəliləyiş olacaq. Yəni bunu analara demək istəyirəm ki, Elnaz xanım kimi siz də dirənin. Məşğələlər çox şey əldə edir. Onu Ayda xanım da təsdiq eləyə bilər. Çünki psixoloqdur. Həmçinin mən defektologam. Uşaqda nəticə əldə eləmək olar. Sınmamaq lazımdır. Evladımıza inanmaq lazımdır. Yəni belə bir şey deyək də, hər bir xəstəliyin ilkin forması var. Yəni ilkin formada əgər onu müalicə eləyiriksə, demək keçər. Yəni ki, keçə bilər. Çiçək xanım, siz bu ictimai birliyin sədrisiniz və mən bildiyimə görə sizin övladınızda da bu problem var, elə deyilmi? Bəli, bəli. Bəli. Çiçək xanım, ümumiyyətlə Azərbaycanda neçə uşaq var, yəni bu sindromla? Statistikaya görə. Bu sindromdan statistikaya görə indi mən sizə belə açıqlayacağam. Bizdə statistika yoxdur. Niyə yoxdur? Çünki qanunda heç autizm sindromu yoxdur axı. Yəni bizim qanunlarımızda. Ümumiyyətlə bizim qanunlarımızdakı olan bu autizm sindromu nəzərdə tutulmuyor. İndi çox şükürlər olsun ki, son zamanlar çox savadlı psixiatrlar, nevropatoloqlar bunlar qoya bilir. Artıq əlamətlərini bilirlər ki, bu autizmdir. Sadəcə bu sənətdə autizm sözü olmadığına görə biz statistika deyə bilmərik. Amma mənim fəaliyyətimə gələndə... Yəni sizin yanınıza nə qədər var? Sizin yanınıza gələn insanların siz yəqin bilərsiniz. Bəli, araşdırmama görə yanımıza gələn, müraciət edən autizm sindromu uşaqları çox gözəl deyə bilərəm ki, 600-ü keçir. Canlı özü gəlib müraciət edən. Amma mənim qeyri-rəsmi 600-ü keçir artıq. Yəni tanıdığımız, ünsiyyətdə olduğumuz, bizə müraciət edən, bizdən defektoloji, psixoloji yardım alan uşaqları deyirəm. Amma belə qeyri-rəsmi statistikam, araşdırmalarım, rayonlarda apardığım söhbətlər, onlardan aldığım cavablarda isə 4000-i keçir. 4000-i keçir. 4000-i keçir artıq. Çox ürək ağrıdan faktdır. Zümrüt xanım, mən buradan bir maarifləndirici bir informasiya da vermək istəyirəm. Biz bayaqdan autizm haqqında danışırıq, amma bir qədər nədir? Yəni bunu hər kəs bilməlidir. Autizm bir neyropsixiatrik bir pozuntudur, hansı ki, sırf nitq problemləri ilə, ünsiyyət, sosial ünsiyyət problemləri ilə, bir də algılama və qavram problemləri ilə müşahidə olunur. Xanım çox haqlı vurğuladı. Çox kiçik yaşlarından da, yəni autizm əlamətləri özünü göstərə bilər. Hətta son açıqlamalara görə 6-8 ay və daha sonra yaş yarım və daha sonra 3 yaş və daha sonra daha gec yaşlarda belə özünü göstərə bilər. Xanımın övladında da bildiyiniz kimi 3 yaşında özünü bir rözə verib, yəni bu autizm stadiyalar. Demək olar ki, əksər vaxtı 3 yaşından mənə gəlir ki, 3 yaşında bilinir. Xeyr, Zümrüt xanım, yəni 3 yaşından özünü bürüzə verənlər çox azdır əksinə. Daha çox özünü bürüzə verənlər, yəni yaş yarımında hardası yaş yarımından yaşa keçiddə daha çoxdur. Hansı ki, onu indiki bizim nevropatoloqlar autizm əlamətləri diaqnozu ilə müşahidə eləyirlər. Bəli, o diaqnozu qoyurlar. Dünyada isə bir inkişaf pozuntusu ilə müşahidə olunduğunu söylüyorlar. Yəni daha çox yayılan budur, amma bu forma bir qədər azdır, amma var. Fərəh xanım, yəni siz dediniz ki 4 yaşından, eləmi? 1-4 yaşlarında özünü deməli qeyri-iradi hərəkətlərlə, sonra təkrar nitqlə, ümumiyyətlə nitqin olmaması ilə depressiv formada özünü bir özə verən bir sindromdur. Mən çox üzr istəyirəm. Necə olar ki, bax, mən bilirəm ki, evimdə övladım var, uşağım var, əvvəlcə hər şey normaldır, böyüyür və birdən-birə mən harda hiss eləməliyəm ki, uşağı aparmalıyam həkimə, yəni bunda nəsə problem var, nəyindən biləcəm? Siz onun hərəkətlərində, artıq o qeyri-iradi hərəkətlərində siz onu görə biləcəksiniz. O dayanmadan stereotip hərəkətlər bir özə verəcək. Məsələn, gah işığı yandıracaq, söndürəcək. Sonra görmüşəm bunu. Təkrar, məsələn, siz çağıracaqsınız, o sizə baxmayacaq. Elə biləcəksiniz ki, onun eşitməsində bir problem var. Hətta aparacaqsınız. Hətta mən bilirəm ki, səni görmür. Yəni, sən ona müraciət edirsən də, amma o sənə baxmır. Zümrüt xanım, Fərəh xanımın sözünə qüvvət, 6 ayından belə əgər siz övladınızı qucaqlayırsınızsa, o sizdən özünü kənara atırsa, bu ən cüzi və xırda simptomlardır. Amma Ayda xanım, bilirsiniz necədir? Yəni, biz o qədər belə deyək, şəxsən mən də o qədər mariflənməmişəm. Yəni ki, mən deyə bilmərəm ki, sabah mənim övladım olsa, mən fikirləşə bilərəm ki, qulağı ağrıyır, fikirləşə bilərəm ki, başqa şeylər. Yəni ki, adam hiss eləmir. Birinci uşaq da, evlad da, gəlin bir daşı, hansı qadın, xanım birinci ailə həyatı quranda, başa çünki bunun birinci uşağı o dünyaya gəlib, bu görməyib. Deyir, yəqin uşaqdır. Əgər ikinci uşaq olarsa, ana artıq başa düşür, mənim birinci uşağımda belə olmayıb, mənim
birinci uşağın 1 yaş 2 ayında ana ata deyib. Mənim 1 yaş 2 ayında olan uşağım barmağını göstərir ki, onu istəyirəm. Amma autizm sindromlu uşaq eləmir. Əlinizi tutur, anasının əlini tutur. Onu ver. Güya uşaq bunu götürə bilmir. Mən bir dəfə şahid oldum. 5 yaşında, 4 yaşında bizə bir İbrahim adında oğlan gəldi. Gəldim, gördüm kuxunada anası buna su verir stəkanda. Dedim, ay Rəqsan xanım, siz axı bu uşaq içə bilər axı, bunun əli normaldır. Siz bunu niyə? Deyir, müəllimə, vermişəm dağıdıb, istəməyib. Dedim, sən çəkil qırağa. Mən bu ilə 2 dəfə, 3 dəfə dirəndim. İbrahim, ağıllı balam, içə bilərsən, inan. İnan, odur budur uşaq özü yeyir, özü də içir. Bunu 2-3 dəfə dirənmək lazımdır. İradə. Bəli. Və mənim əziz tamaşaçılarımız, mən çox istəyərdim ki, siz ekranlara yaxın oturasınız. Çünki ana olmaq istəyən gənc xanımlarımız, ümumiyyətlə bu uşaqlarda hansı bir problemi görüb, onu hiss eləməyən xanımlarımız reklamlardan sonra yenidən bərabər olacaq sizinlə. Səncə onları yeyə bilərik? Bilmirəm. Deməli, bu südlü şokoladlıdır, o biri isə yer fındıqlıdır. Görəsən, əl-ayaqları da şokoladdandır. Yoxsa deyirəm, bəlkə doğurçudur. Yəqin şokoladdandır. Ayaqqabıları da. Hey, bura bax, elə bilməyin ki, qulağımız yoxdur deyə heç nə eşitmirik. Məndən olsa, ayaqqabılarını yeməzdim. M&M's, onları hər yerdə yemək istəyirsən. Mən bilən şokoladdan deyil. Yaxşı görək. Dirol, balaca görünə bilər, amma dadına baxan kimi rəngarəng dad partlayışı təbəssümünü işə salır, pozitiv əhval yaradır, adi günü parlaq rənglərlə bəzəyir. Sən də canlanmağa, yeni dostlarla əylənməyə hazırsan, dadına baxan kimi. Bəlkə Dirol saqqızdan daha artıq bir şeydir, bəlkə bu hələ başlanğıcdır. Dirolu kəşf et, pozitivi kəşf et. Qızıl təbiətə rəng, sənət əsərlərinə parlaqlıq gətirən saf hisslər rəmzi. Sevdiklərinizi bir araya toplayan, qızıl tək dəyərli ailə saadəti. Təbiətin qızıl dənələri süfrəmizə royal yağını bəxş edir. Royal yağları, qızıl tək dəyərli. Yeməkdən sonra dişləriniz karies təhlükəsinə məruz qalır. Orbit kariesdən 3 qat müdafiə, qida qalıqlarını təmizləyir, zərərli turşuları neytrallaşdırır və diş minasının zəiflənməsinə mane olur. Ona görə hər dəfə yeməkdən sonra Orbit çeyni yeyin. Orbit, kariesdən 3 qat müdafiə. Ye, iç, Orbit çeynə. Xoşbeş sevərləri çağırdıq, toplaşıb gəldilər. İndi soruşarıq, xoşbeş yeyəndə niyə dayanmaq oldu? Bu qədər nazik vafli görmüsünüz? Kremi ağızda əriyir, bundan yaxşısı var mı? Sən? Vafli necə bu qədər xırçıltılı ola bilər? Xoşbeş ola bilər. Başladınsa dayana bilmirsən. Arzularınızın gerçekleşmesi için arzulamaqda devam edin. Oriflame, senin arzuların bizim ilham mənbəyimizdir. Otaqda nəzarətsiz qoyulmuş qaz sobasına sızmış qaz, otağın işığı yandırıldıqda dəhşətli partlayışa səbəb olur. Qazla ehtiyatlı davranın, heç nə yarıda qalmasın. Şoki-moki hanı? Şoki-moki. Hamı sevir, hamı yeyir. Gününüz şokoladlı olsun.
Reklamlardan sonra biz yenidən sizinlə bərabərik və bugünkü mövzumuz, bugünkü problemimiz autizm sindromu ilə bağlıdır. Mən çox istəyirəm ki, hamınız ekranları yaxın oturasınız, diqqətlə izləyəsiniz. Bəlkə bu haqda o qədər məlumatınız yoxdur, bilmirsiniz ümumiyyətlə bu nə deməkdir. Uşaqlarınız hansı bir hərəkətlər eləyir, anlaya bilmirsiniz. Mən demək istəyirəm ki, bu autizmlə bağlı mən həm bir şey qeyd edeyim ki, mənim yaxın rəfiqəmin övladı bu xəstəlikdən əziyyət çəkir. 3 yaşınacan çox normal bir uşaq idi. 3 yaşından sonra bu uşaq çizirin qabağından qalxmırdı. Və biz onu çölə harasa aparmaq istəyəndə gəzməyə dağıdırdı. Yəni ki, əsəb, aqressiv biz anlaya bilmirdik. Və nə yaxşı ki, apardılar, bildilər ki, onda autizmiymiş. Yəni, amma 12-sinin 6-sı, hansı mərhələlər var, səhv eləmirəmsə, 6-sı onda aşkar elədilər, amma müalicə elədilər. Bir il mütəmadi olaraq çox böyük maliyyə sərf olundu, çox böyük. Demək olar ki, 12 minəcən ayda pul xərclədilər o Türkiyədə və o uşağı indi demək olar ki, hər bir şey çox gözəldir. Və dedilər ki, hətta onu bir şeydə qeyd edilmək istəyirəm ki, o uşaqlar çox gözəl zəkası olur. Çox gözəl zəkası olur və mən bir şey də qeyd eləmək istəyirəm ki, dahi insanlar, çox məşhur insanlar bu xəstəlikdən əziyyət çəkib ilk informada. Abraham Lincoln, ABŞ-ın 16-cı prezidenti, Albert Einstein, Isaac Newton, Vincent van Gogh, Leonardo da Vinci və hal-hazırda yaşayan Virginia Woolf, Woody Allen aktyor, rejissor. Yəni bunlar da bu sindromdan əziyyət çəkiblər, amma necə dahi şəxsiyyətlər olub, bunu qeyd eləmək istəyirəm və düşünməsinlər ki, uşağımda hansı bir problem var, bu uşaq düzəlməyəcək. Yəni, heç bir zaman əlmi üzmək olmaz, inanmaq, insan gərək özünü inanmalıdır. Və mən bir sual vermək istəyirəm. Ola bilərmi ki, bu hansı bir peyvəndlərdən olsun, nələrdənsə olsun? Yəni ki, diqqət nədən ola bilər? Buyurun. Bilirsiniz, mən əvvəl bir neçə kəlmə peyvəndlərin əhəmiyyəti haqqında danışmaq istərdim. Hal-hazırda Azərbaycanda 10 infeksiyaya qarşı peyvənd işi aparılır və çox böyük nailiyyətlər əldə edilmişdir. Belə ki, yəqin məlumatınız var ki, Azərbaycanda 96-cı ildən polimilit xəstəliyi qeydə alınmır və Azərbaycan 2002-ci ildə polimilitdən azad statusu alaraq bütün Avropa regionunda olduğu kimi, yəni Azərbaycanda polimilit xəstəliyi tamamilə ləğv edilmişdir. 2006-cı ildə böyük bir kampaniya aparıldı Qızılca məxmərəyə qarşı və bütün əhali 7 yaşdan 29 yaşına qədər əhali peyvənd olundu. Sonra isə 29-dan 35 yaşa qədər yalnız qadınlar, çünki qadınlar əgər hamiləlik devrində məxmərəyə yoluxarlarsa, onların uşaqlarında anadan gəlmə məxmərək sindromu ola bilər. Bununla əlaqədar 35 yaşa qədər bütün qadınlar da peyvəndlə əhatə olundu. 2007-2008-ci illərdə Qızılca məxmərək hadisələri tək-tək hallarda qeydə alındı. Son illər, son 2-3 il ərzində demək olar ki, o xəstəlik yoxdur, yox səviyyəsindədir. Buna baxmayaraq yenə də hər hansı bir şübhəli, hər hansı bir səpkili xəstə olanda, yəni Qızılca məxmərə şübhəli xəstə olanda onlar laborator müayinələrə cəlb olunur və onların laborator müayinələri təkrarən referens laboratoriyaya, Rusiyaya göndərilir və bir daha təsdiq olur ki, bəli, həqiqətən Azərbaycanda Qızılca məxmərə xəstəliyi yoxdur. Digər xəstəliklərdən difteriyadır, tetanusdur, göğüs kürəyi, bunlar da idarə olunan infeksiyalardır. Afaq xanım ki, bu peyvəndlər yəni lazımdır? Bəli, hökmən lazımdır. Bu, yəni mənim sözümün əsas məqsədi ondadır ki, biz bu peyvəndlər vasitəsilə Azərbaycanda bir çox xəstəlikləri ləğv eləmişik. Hal-hazırda Qızılca məxmərəyin eliminasiyasına gedirik. 2015-ci ilə qədər Azərbaycanda yəni ola bilər tək-tək 1-2 hadisə qeydə alınsın ildə. Yəni ləğvinə gedirik. Eyni zamanda digər xəstəliklər hansına qarşı peyvəndlər aparılır, biz onun demək olar ki, azalmasına, ciddi sürətdə azalmasına nail olmuşuq. Yəni hal-hazırda göğüs kürəklə yalnız göğüs kürək peyvəndi almayan uşaqlar xəstələnir. Difteriya peyvəndi almayan uşaqlar arasında tək-tək hallarda qeydə alınır. Mən çox üzr istəyirəm, Afaq xanım, yəni ki, məsələn, bu xəstəliyə nə aidiyyəti var? Ola bilərmi ki, hansı bir peyvəndlərdən də bu baş verir, yoxsa bu anadan gəlmədir? Bilirsiniz, müxtəlif etiologiyası, yəni burada mütəxəssislər də oturub, autizmin etiologiyası hələ tam məlum deyil. Hansı səbəbdən başa gəldiyini də hələ mütəxəssislər bilmirlər.
Lakin müxtəlif versiyalar var. Bəzi alimlər hesab edirlər ki, bu irsi keçən bir xəstəlikdir. Yəni irsi meyillilik olur uşaqlarda. İrsi meyillilik varsa, sonra əgər müəyyən faktorlara uşaqlar məruz qalırsa və ya ana bətnində doğuş zamanı travma alırsa və sonralar hər hansı bir faktorların təsirindən, ekologiyanın təsirindən və s. ola bilər ki, uşaqlarda bu xəstəlik sonradan inkişaf etsin. Yəni bu versiyalardan biridir. Mən üzr istəyirəm Zümrüd xanım, yəni valideynlərin özünün, yəni hardasa bizim mərkəzdən gəlib keçən valideynlərin bir 65%-nin ifadəsinə əsasən, yəni onlar qeyd edir ki, mənim övladım məhz AKDS adlı peyvəndi vurulmasından sonra bir neçə ay sonra bu problemi düçar olubdur. Yəni bu mənim sözüm deyil, bu birbaşa valideynlərin sözüdür. Faizləri mən sadəcə olaraq özüm üçün qeydiyyat aparmışım. Bu bir. İkincisi, mən çox üzr istəyirəm. Yəni biz buradan birbaşa insanlara ünvanladığımız üçün gərək informasiya yanlışlığı olmasın. Autizmin səbəbi multifaktorialdır. Yəni bu nə deməkdir? Bir faktorlu deyil. Bu o qədər faktorludur ki, yəni hər bir faktor burada fizioloji, genetik, ekoloji, sosial, psixoloji, ana bətnində baş verən hadisələr. Yəni ki, bunlar hamısı bura təsirdir. Yəni tam izahı yoxdur Ayda xanım. Tam izahı yoxdur. Xeyr. Əgər hətta elmdə məşhur bir kəlmə var. Əgər deyilir ki, autizmin səbəbi açılsa, beyin açmağa ehtiyacı olmayacaq. Çünki o dərəcədə ağır bir və o dərəcədə dərin bir problemdir. Amma yəni mən bunu niyə görə deyirəm? AKDS adlı peyvəndi, bəli, tez-tez valideynlər adını çəkirlər və qeyd edirlər. Bu bir. İkincisi də ki, yəni o peyvəndi vurandan sonra bu əlamətləri müşahidə edildiklərini qeyd edirlər. Və hətta mən bir faktoru da qeyd edirəm. Elə uşaqlar var ki, trankvilizatorlar və güclü dərman yüklənməsindən sonra isə o müşahidə olunan əlamətlər ağırlaşmaq üzrədir. Hətta Ümumdünya Səhiyyə Təşkilatı son bir açıqlamasında qeyd elədi ki, yaş yarımında bu uşaqlara erkən diaqnoz qoyulsa və erkən məşğələlərə başlanılsa, çox qısa müddətdə çox yaxşı nəticələr ala bilərlər. Amma vaxt var idi, Azərbaycanda nə edirdilər? Yəni buna çox ağır dərman yüklənmələr eləyirdilər, çox kiçik yaşlarından və əksinə, bəli, ensefalopatiya, məsələn, nitqi ləngimə çox zaman deyirdilər, əqli gerilik deyirdilər və yaxud da çox zaman nə deyirdilər? Qulağı eşitmir. Bu problemlərlə illərlə yubandırılırdı. Amma Ayda xanım, artıq inkişaf varmı? Yəni ki, bəli, çox böyük inkişaf var. Mən bir dənə statistikanı sizə deyim. Çünki bizim mərkəzdə tez-tez massiv psixologiya mərkəzində statistik nəticələr çıxardırıq. Bizim mərkəzin uşaqları içərisində 20-30%-ə qədər uşaqlar məhz kiçik yaşlı, yaş yarımından 2 yaşa qədər olan uşaqlardır. Onlarda biz demək olar ki, 65%, 70%-ə qədər yüksək nəticə alırıq 6 ayın içərisində. Bu kiçik faktor deyil. Amma halbuki 3 yaş, 5 yaşın biz bunu ala bilmirik. Çox uzun müddətdən sonra alırıq. Buyurun, sizin nə fikriniz var idi? Mən o xanıma bir sual vermək istəyirəm. Xanım Rəhmanov Əhməd Fazıloğlu. Mən o xanım bayaqdan peyvəndləri tərifləyir. Mən o xanıma bir sual vermək istəyirəm. Xanım, siz Azərbaycanda istifadə olunan peyvəndlərin tərkibindəki konservant kimi işlənilən ağır metallar miqdarını bilirsiniz? Bəli, bilirəm. Xahiş edirəm bir dənə deyim. Bəli, bilirəm. Xanım, bir dəqiqə, üzr istəyirəm. İndi mən bir dənə deyim. Dünya Səhiyyə Təşkilatının göstəriciləri ilə müqayisə eləsək, bugün Azərbaycanda istifadə olunan peyvəndlərin tərkibindəki konservantlar, yəni timirasol və aluminium, normadan 35 dəfə çoxdur. Xanım, onu bu dəqiqə, əgər təzə doğulmuş uşağa 12 saat ərzində siz hepatit B vurulursa, bu uşağın çəkisi ilə və Dünya Səhiyyə Təşkilatının göstəricisi ilə müqayisəyə götürülsək, normadan 25-28 dəfə çox eləyir. Niyə görə böyle olur? Niyə görə? 3 yaşına qədər, xanım bir dəqiqə, 3 yaşına qədər uşağa olunan peyvəndlərin tərkibindəki konservantlar ümumi yığıldıqda normadan 80 dəfə çoxdur, xanım. Mən bunu sizə sənədlə sübut eləyə bilərəm. Və bu günləri mən Nəsimi Rayon Məhkəməsində məni bu barədə məhkəməm gedir. Sizin nəyə görə olmuş? Nədən məhkəməyə müraciət eləmişsiniz? Xanım, mənim uşağımda mənim uşağım autizmdir. Bir yaş yarıma qədər normal idi uşaq. Sonra peyvəndlərdən sonra uşaq geriləməyə başladı. Peyvəndlərdən sonra? Yəni siz artıq bir yaş yarımda bilirdiniz? Autizm sindromudur? Yox, onda normal idi. Uşaq əməlli başı mama, papa deyir də. Sonra biz uşağın analizini buradan Almaniya göndərdik, bir hissəsini. Bir hissəsini Amerikaya göndərdik. Oradan cavab aldıq, cavablar məndə buradan, mən o xanıma da göstərib bilərəm. Mənim oğlumda... Yəni ki, bunlar hamısı peyvənddən sonra oldu, dedilər. Bəli, xanım, bir dəqiqə, mən deyim, niyə görə peyvənddən sonra oldu? Konservatların çoxluğu bədəndə zəhərlənmə əmələ gətirir. Burada hamısı həkimdə çox gözəl də bilirlər. Və xanım, mən onlayn
xanım, ondan müraciət edilmişəm Almaniyaya. Orada mənə həkim bilirsiniz nə dedi? Mənə dedi ki, qardaş, belə deyir, bizim dildə deyir. Mənə dedi, sən dedi, qarpızdan zəhərlənəndə psixoloqun yanına gedirsən. Dedim, yox. Dedi, sənin uşağın əgər dedi, beyni zəhərlənibsə, ağır metalla zəhərlənibsə, sən niyə görə dedi, gedib sırf yapışmısan sən psixoloqun yaxasından ki, ay psixoloqu, gəl mənim uşağımı müalicə elə. Dedi, sən əvvəl uşağın orqanizmini təmizlə, sonra getsən kiminsə yaxasından yaxılır. Çox, mən Rəhman bəydə, Əhməd bəydə sizin adınız. Hər halda psixiatr ola bilər, siz dediyiniz. Siz necə? Bir dəqiqə, xahiş edirəm, Ayda xanım. Əhməd bəy, yəni siz oradan analizlərin cavabları gəldi və dedilər ki, peyvənd vuruldığına görə bu problem yarandı. İndi uşağınızın neçə yaşı var? Mənim uşağımın 5 yaşı var. 5 yaşı var. Yəni artıq indi necədir vəziyyəti? Danışmır, belə dedi, elementar şeyləri bilmir. Belə dedi, məsələn. Yəni siz idarələşik bu peyvəndləri, buyurun. Esmina xanım, mənim uşağımın müəllimi zəhmət olmasa danışacaq. Buyurun. Mən olar mı aydınlıq gətirim? İndi bir cür çıxmasın. Bu Afa xanım suala cavab versin, zəhmət olmasa. Suala cavab versin, mən geniş aydınlıq gətirəcəm. Çox dozalı flakonların tərkibində, bəli, konservant kimi mirtialyatdan, o dediniz simirasoldan istifadə edilir. Amma onun miqdarı, siz bilirsiniz ki, vaksin istehsalçıları var, istehsalçı müəssisələr var və onların bütün istehsal olunan vaksinlər Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən onların standartlarına cavab verir həmin vaksinlər. 1994-cü ildən bu yana bizim kimi ölkələr üçün, yəni 3-cü ölkələr sayılırıq biz, yəni Nigeriya, Afrika kimi ölkələr. Bizim kimi ölkələr üçün istehsal olunan peyvəndlərin tərkibindəki konservatlar 2 dəfə çoxalıb. Və mən çox üzr istəyirəm, sizin yoldaşınız deyilsin həkimdir. Bəli, yoldaşım. Nə həkimidir, çox üzr istəyirəm? Endokrinoloq. Yəni ki, siz hiss eləmədiniz bunu, yəni ki, başa düşmədiniz. Mikrofona danışın. Mənim uşağım birinci uşaqdır, yəni belə deyək. Əlbəttə ki, Esmira xanım, heç kimdən yox. Məsləhət yox idi, ha? İsravniyyət, belə deyək. Müqayisə eləyə bilir. Müqayisə eləməyə heç kimdən yox idi ki, deyim, bu uşaq belə hərəkət eləməməli. Sadəcə get-gedə görürdüm ki, dəyişiklik gedir və hardasa 2 yaşında bu diaqnoz bizə qoyuldu. Ondan sonra biz başladıq bu iş üzrə, yəni işlər görməyə. Bir dənə söz deyim. Sadəcə burada Rəhman, bir söz deyim, zəhmət olmasa. Doktor deyir ki, miqdarı azdır. Xeyr, biz özümüz oturduq, hesabladıq və konservatı milliqrama kimi hamısını hesabladı mən özüm, yəni bir həkim. Siz əgər onu dəqiq bilmirsinizsə, biz onu bilirik. Çünki biz özümüz oturub bunu hesablamışıq. Vaksinlərin içindəki yaddaş kartı məndə burada. Zəhmət olmasa danışın, mikrofona danışanda. Xanım, vaksinlərin içindəki yaddaş kartı bir il bundan qabaq mən burada aynəsdə əli verilişə çıxmışdım. Mən onu o vaxtı gətirmişdim. Yəni həmin yaddaş kartı məndə var və bir il bundan qabaq Səhiyyə Nazirliyinin nümayəndəsi burada söz verdi ki, fevral ayından bütün poliklinikalarda vaksinlərin kimyavi tərkibi stent şəklində divarlara vurulacaq. Hələ bugünədən xanım onlar olunmayıb. O mənə cavabını verən olar. Əhməd bəy, başa düşdü. Buyurun Əfaq xanım. Bayaq danışdığıma əlavə eləmək istəyirəm ki, bəli, vaksinlərin tərkibində dediyimiz o mirtialyat var. Amma peyvəndin tərkibində olan o demək element 5-6 gün müddətində orqanizmdən xaric olur. Yəni ayın sonuna qədər və peyvəndlər arası heç vaxtı sizin dediyiniz kimi yığılıb kumulyasiya olunmur orqanizmdə. Orqanizmlə... Hanım, siz özünüz çox gözəl bilirsiniz ki, mirtialyat civənin orqanik vəziyyətində olan maddəsidir. Bu maddə isə neorganikdən daha qat-qat çox orqanizmlə nakapливаться olunur və daha gec çıxır. Bir ay ərzində... Mən danışarkən alimlərin, yəni hansı aparılan elmi tədqiqatlara əsaslanıb nəyisə deyə bilərəm. Mən sizə deyirəm ki, yəni mən Ümumdünya Səhiyyə Təşkilatlarının xahiş edirəm. Mən Ümumdünya Səhiyyə Təşkilatının məlumatlarına əsaslanıb demək istəyirəm ki, bəli, var tərkibində, onu siz də bilirsiniz, o bütün təlimatlarda var vaksinləri. Lakin həmin o preparat vaksinin tərkibindən qısa müddət ərzində
5-6 gün ərzində 7 günə qədər müddətdə xaric olur orqanizmdən və o kumulyasiya olmur, orqanizmdə qalmır. Xanım, onda mən sizə lazım. Onda olar bir dənə qısa bir dənə sual verim. Qutarım o zaman danışmayacağım. Xanım, deyə bilərsiniz niyə görə Avropada bizdə istifadə olunan peyvənddən istifadə olunmur? Çox sağ olun. Deyə bilərsiniz, əgər varsa, əgər belə yaxşıdırsa, qoy o Avropa istifadə etsə. Bu sualın, Əhməd bəyin sualının cavabını biz reklamlardan sonra biləcəyik. Diqqətiniz bizdə olsun. Aşbazlarının seçimi keyfiyyətli, geniş çeşidli, ləzzətli Savilli məhsulları. Savilli, mükəmməllik simfoniyası. İşimin öhdəsindən gəlməli və tamaşaçılarımın qarşısına hər zaman gümrah və baxımlı çıxmalıyam. Bu isə qəbul etdiyim qidadan çox asılıdır. Buna görə mən ən faydalı olanını seçirəm. Və bu, zeytun bağları zeytun yağıdır. O həm cavan, təravətli qalmağıma kömək edir, həm də mədəyə ağrılıq gətirməyən şam yeməkləri üçün faydalıdır. Zeytun bağları mənim ailəmin və tez-tez ətrafıma topladığım dostlarımın ağız dadına uyğun olan yağdır. Ona görə onunla hazırlanmış yeməkləri hamı çox ləzzətlə yeyir. Mən ona hətta kosmetik vasitə kimi də istifadə edirəm. Zeytun bağları, fayda və dad qovuşanda. Müştərilər yeməklərimizi çox bəyənirlər. Bunun sirri isə istifadə etdiyim kərə ləzzətli, mədəyə xeyirli, möcüzə yağının möcüzəsindədir. Həyatınıza möcüzə qatın. Snickers. Aclıq güc gələndə sən o sən deyilsən. Dayanma Snickers'lə. Reklamlardan sonra biz yenidən sizinlə bərabərik və Əhməd bəyin burada sualı var. Əhməd bəy, zəhmət olsun bir daha təkrarlayın, Afaq cavablandırsın. Siz bir yağ dediniz ki, var və belə deyək, peyvəndin tərkibində ağır metallar var və bunlar orqanizmdən çıxır. Ağır metallar, yəni ki, o civə dedin, mertialat var. Xanım, timirasol və alüminium. Yox, siz dediniz ki, Avropa ölkələrində nəyə görə bundan istifadə eləmirlər? Yəni o sual verir. Xanım, mən də deyirəm ki, siz deyirsiniz ki, var və bunu hamı bilir. Mən də sizə sual verirəm, nə üçün, nə üçün? Avropada bu peyvəndlərdən istifadə olunmur. Təşəkkür ederim, çox sağ olun. Məndə burada Fransanın istehsalı olan peyvəndin içində yaddaş kartı olur ha. O var. Bəli. Onun üstündə yazılıb. Yəni bizimkilərdə düz yazılmır. Bizimkilər nə bilim hardansa gəlir. Amma Avropa, Fransada olan üstündə yazılır. Mənim dərmanımdan Paboçni effektdə belə deyək də, autizm, ürək çatışmamazlığı və damarlarda o nə deyirlər, o qıc olma da, o nədir, o probka da. Xanımat. Yəni ki, mənim dərmanımdan belə bir şey olur. Anladıq, Əhməd bəy, anladıq, çox maraqlı bir informasiya, çox dəyərli bir informasiya idi. Bizdə əsasən Hindistan istehsalı olan vaksinlərdən istifadə olunur və vaksinlərin qutularının içərisində təlimatlar var. Azərbaycan dilinə tərcümə olunmuş təlimatlar var və hər bir təlimatda da o yanaşı təsirlər dediyiz, o peyvəndlərin hansı, yəni ki, hansı Paboçni явленияda, yəni hansı yanaşı təsirlər verirsə, onlar hamısı həmin təlimatlarda yazılır. Həmin təlimatlar bütün qutularda, vaksin qutularının içərisində var və
bütün poliklinikalarda, dediğiniz o poliklinikalarda divara sadece olarak... Mən çox üzr istəyirəm. Bax, onda nəyə görə bizim valideynlərimiz bunlarla tanış edilmir? Yəni ki, mariflənmir. Yəni, əsas məsələ odur. Valideyn, bir dəqiqə xahiş edirəm. Valideyn peyvəndə gələndə hökman hər bir tibbi həkim peyvəndə göndərirsə, hansı infeksiyaya qarşı peyvənd aparılır, o barədə məlumat verməlidir. Vaksinlə tanış etməlidir. Yəni tam vaksin haqda məlumatı valideynə verməlidir. Burada bir şey demək istəyirəm ki, artıq mən bəzi yerlərdən eşitmişəm ki, peyvənd eləməkdən imtina eləyirlər. Analar istəmir ki, övladlarına peyvənd olunsun. Bilirsiniz, imtina hallarda var, çox tək-tək hallarda. Tək-tək hallarda? Tək-tək hallarda olur. Elə də çox deyil, elə bir məlumat əlbəttə ki, biz peyvənd əleyhinə deyilik. Sadəcə olaraq bizə maraqlıdır ki, yəni ki, nədir? Buyurun. Baxır, kimə vurulmalıdır, hansı uşaq vurulmalıdır. Uşaq peyvənddən qabaq yoxlanılmalıdır. Nevropatoloq müayinəsindən keçməlidir. Bizdə olur mu Afa xanım bunlar? Bəli, 2 aya qədər bütün uşaqlar... olur mu? Yox, mən real danışacağım. Yəni, mən evladı autizm sindromundan əziyyət çəkən bir ana kimi danışacağım. Həm də ki, Azərbaycanda bu aktual mövzunun ilk yeganə təşkilatçısı, ilk addım atanı kimi danışacağım. Gəlin real danışaq. Bu verilişə biz toplaşmışıq ki, nəyisə örtbasdır eləmək. Bəs biz xarici ölkələr səviyyəsinə necə çataq? Reallıqla, ancaq reallıqla. Çox təəssüflər olsun ki, peyvəndi necə gəldi eləyirlər. Mən deyirəm, sizə başıma gələndən danışıram. Heç bir yoxlanma, heç bir şey. Şəxsən mən evladımın həm həkimiyəm, həm pediatriyam, həm psixoloquyam. Yəni mən yaşım o qədər az da deyil. O evladımı dünyaya gətirəndə mənim yaşım kifayət qədər idi. Mən özüm hiss eləmişəm. Mən peyvəndə aparanda demişəm ki, yaxşı bu deyirlər peyvənddən əvvəl yoxlanmalıdır. Yox, ancaq zəng olunur, filan vaxtı, filan vaxt, filan saat, filan tarixdə uşağı gətir peyvəndə. Axı bəs bizim bu sonraki taleyimizdən bəyən bunlar maraqlanmırmı? Nə qədər bədbəxt analar var, nə qədər biz baş-başa qalmışıq öz dərdimizlə. Öz dərdimizlə baş-başa qaldığımıza görə də bu ehtiyacdan da bu ictimai birlik yarandı. İndi mən bayaq sizə deyirəm, işarə eləyirəm, mən bir söz deyim sizə, mənim danışığımı hamı real qəbul eləsin. Ya zəlzələdən oldu, ya vəlvələdən oldu, nədən oldu, nədən olmadı? Oldu. Ya peyvənddən oldu. İndi gəlin görək, hamımız bədbəxtik. O valideyn də, Əhməd də, mən də, yığışan hamımız. Yəni, indi biz bundan çıxış yolları axtarmalıyıq. O çıxış yolu da nədir? Yəni, biz bax, bu bizim diyetana məşğul olan valideynimiz də var. Sual verirəm hamıya. Diyetdən bir şey əldə elədikmi? Yaxud da peyvənddən bir şey əldə elədikmi? Eləmədik. Bizim əldə eləyəcəyimiz bircə dənə yol var. Bax, o yoldan da görürsünüzmü, sevinə-sevinə danışırıq. Yəni, o valideynlər danışır. Psixoloji, defektoloji məşğələlərin nəticələridir. Biz gəlin bundan yapışaq. Biz buna vaxt sərf eləyincə, biz bunu Respublikanın aidiyyatı qurumları həll eləyəcəyi bir məsələni biz həll eləyə bilmərik ki. Biz görürsünüzmü, qanunda dəyişiklik də eləyə bilmirik. Yəni, gəlin biz hal-hazırda uşaqlarımızın yaşı keçəndə bu məşğələlərin effekti də olmayacaq. Bax, bizim psixologumuz oturur. Yəni, burada bütün Respublikada tanınan defektolog Esmira xanım var. Nə olsun, yaşı azdır. Gəlin görək, bütün Respublikada tanınır artıq bu defektolog. Mən bir ana kimi ilk dəfə Esmira xanımı tanımışam. Mənim uşağımdakı irəliləyişlərə görə mən ona borçluyam. Mən onun bir cür çıxmasın, heç bir, burada bir maddiyyət də güdmürük, burada bir şey də güdmürük. Əldə eləyəcəyim, göz qabağında olan nəticədən danışıram. Mən tək deyiləm. Mənim kimi 600-dən də valideyn var mənim arxamda. Sizin övladınızda bu problem olduğu üçün, siz bunu özünüz yaşadığınız üçün, sizin üçün yəni bunu demək, bunları yəni yardım eləmək çox asandır. Çünki deyirlər ki, insan başına gələndə anlayır ki, bu nə dərtdir. Bəli. Başına gəlməmişdən qabaq görün, analar nə çəkib, onu fikirləşməli. Gəlməyə daşı, Çiyə xanım dövlət hesabına 2 dəfə qeyib xaricə. Özünün imkanı olmayıb. Bu qadın mənim yadımda idi ki, yalvarırdı, amma əl tutan olmamışdı. Çünki bunun başqa o evladı da problemlidir. Onun kimi, bəs yaxşı, siz deyirsiniz, o valideyn 12 minə başa gəldi. Axı, başa gəlməyənlər neynəsin? Mən inanırım, mən autizm qəzetinin baş redaktoruyum. Mən bu qəzetlə bir yerdə Gürcüstanda və İranda olmuşam, müsahibələr götürmüşəm. Bir qəribəsi o idi ki, mən bu sözü tanımayacağım deyəcəm. 2 il bundan, 3 il bundan, mən 9 ilə yaxındır ki, bu autizm sindromu uşaqlarla işləyirəm. Bu işləyən müddətdə bir 3 ilına yaxın Ayda xanım mənlə razılaşır. Bizə uşaq gəlinci yaşında Ayda xanım, 6 yaşında, 7 yaşında minimum. 6 yaşında gəldi, biz sevinirdik. İlahi, nə yaxşı 6 yaşında gəldi. Amma 2 ildir, şükür, yaş yarım, 1 yaş 9 ayında şükür deyir ya. Yəni artıq erkən anlayırsınız. Bəli, indi hal-hazırda var. O da nədən irəli gəlir? Bizim mütəxəssislər
Ayda xanım da, mənim kimi də, bu Fərəh xanım da, hamımız öz cibimizin şotuna, ruslar demişkən, xaricdə gəlib öyrənirik. Aha, yəni öyrənir. Bəli, bizdə siz xatırlayırsınız 2 il bundan öncə, yəni biz Azərbaycanda ilk elədik də bunu. Biz bir veriliş müraciət elədik. O veriliş bizə imkan yaratdı ki, nəhayət Azərbaycanda bu autizm haqqında bir informasiya və Esmirə xanım da o verilişdə. O verilişin lap birincisi aynı çəkmişdi. Mən onu deyəcəm. Keçən il Çək xanımın bir yerdə biz ilk aynı çəkmişdi. Çox təşəkkürümü bildirirəm. İç xəbərdə veriliş getdi. İnan o verilişdən sonra valideynlər necə inandılar, necə özlərinə gəldilər. Mən bir şey də demək istəyirəm ki, baxın, bu veriliş olmasa, yəni belə verilişlər olmasa, onlar bilməyəcəklər, hara getməyə lazım. Mən sizi elə demirəm, yəni mariflənmədikləri üçün, yəni ki, ümumiyyətlə doğrudadır, mən özüm də. Autizm nədir? Bax, həkimdir, pediatrdır. Autizm nədir? Soruşun, görün. Bilib, 7 il amini bitirib. 7 il. Ülkər xanım 7 il bitirmişsə ana, eləmi? Xanım, biz siz necə biliblər? Autizm bir kəlmə, özünə qapanmadır. Ancaq özünə qapanmadır. Özünə qapanmadır və salam. Yəni autizm sindrom olan öyrənilmiş gəlir. Rəsul adında oğlan 16 yaşı var, autizm bilir. Mənə çox maraqlıdır ki, artıq yaxşı başa düşdük və uşaqlarda anladıq, erkən yaşda anladıq. Və sonra elə insanlar var ki, yaşayırlar 14 yaşlar, 15 yaş, 16 yaşlar. 16 yaşında bizdə autizm sindromu uşaq var. Oğlan uşağıdır. Yəni bunlar artıq gecikmişdilər. Geciksə olsa da, amma qəribəsi odur ki, ana gizlin onu Türkiyədə aparıb müalicə elətdirib. Amma dedi ki, mənim Azərbaycanda təsdiqi 16 yaşında bildirdi. Belə mənim danışmağımın bir məsələ var ki, biz bura niyə toplaşmışıq? Bizim çox sevinirəm ki, son zamanlar Azərbaycanda bu psixolog, psixiatr, psixoloji məşğələ, defektoloq sənəti. Yəni, bizim institutda bu defektoloqlar institutu qutarır, bilmirlər nədir defektoloq. Mən çox sevinirəm ki, artıq bizdə də irəliləyiş var. Son zamanlar bu psixoloji dəstək mərkəzi, məsələn bizim autizm mərkəzi, məsələn bunlar hamısı vəziyyətdən çıxış yoludur. Sevinmək lazımdır. Siz inanın, mən bir gün özümdə olmamışam, bir gün mən ürəyim ağrıyıb dərmanla dayanmışam, gəlib görmüşəm, cavan ailə uşağı atmağa gətirib. Əvvəl başa düşmədim, dedim, başa düşmədim, bu paltarla, bu zatla niyə gəlmişsiniz? Deyir ki, biz neçə aydan sonra gəlib aparacaq uşağı. Yəni, mən üzümü tuturam bütün autizm... Yəni, onlar fikirləşirlər ki, sizin mərkəzinizə yerləşdirə bilərlər uşaqları. Mən sizə deyirəm... Mingəçevirdən gəlib. Soruşur, nə əziyyət çəkir o xanım? Burada kirayədə qalır. Uşağını bu insan 3-6 yaşına qədər müalicə ensefalopatiya diaqnozu ilə 6 yaşında, axır ki, o bilib autizm sindromuna əziyyət çəkir. 6 yaşında. Sayt vasitəsilə Çiçək xanımı tapıb, Çiçək xanımda mən bir yerdə işləyirdim. Onu da tapıb və bizə gəlib. İnanın, hər 2 aydan bir o evdə başqa balasının boğazından kəsir, burada gəlir kiraya qalır, uşağını, amma hal-hazırda onun uşağı danışır, sərbəst yazır, inşallah bu il birincisi də gelir. Amma nə qədər gözəl ki, yəni ki, ana bunlar eləmək istəyir, amma elə valideynlər var ki, Natiq bəy, siz də yaxşı bilərsiniz ki, elə valideynlər var ki, övladlarını atmaq istəyirlər, fikirləşirlər ki, heç bir şey elə bilmirlər. Çünki bunun aqressiv forması da var, elə deyilmi? Natiq bəy, zəhmət olmasa siz də, mənə çox maraqlıdır ki, siz necə fikirləşirsiniz? Yəni ki, ailədə iki tərəfli də olmalı. Yəni, ata da, ana da eyni zamanda yardımcı olmadılar bir-birinə. Vaxtilə mən də problemli ailələrdən biri olmuşam. Mənim övladım ürək qüsurundan əziyyət çəkmişdi. Mən üzr istəyəm, ali təhsilliyəm, yoldaşım da ali təhsildə, hər ikimiz Bakı Dövlət Universitetini qutarmışıq. Bizim aldığımız məvacib o uşağın ancaq xaricə yol pusu etmirdi. Bəlkə o xarın bizə kömək etməyəcək, necə olacaqdı? Sizin uşağınızın diaqnozu nə idi? Ürək qüsurundan 6 dənə defekti vardı. Pentatofallı bir də damarların transplantasiyası. Azərbaycanda əməliyyatı mümkün deyildi. Heç şey mümkün deyildi. Maddi cəhətində... Sağ olsun, Allah razı olsun, Allah balalarını saxlasın. O xanım ikinci dəfədə bizə əl tutdu. Nəhayət, ikinci dəfədə o əməliyyat olundu uşaq. Tam normal uşaqdır, çox istedadlı, çox gözəl, çox səviyyəli, çox savadlı bir uşaqdır. Allah qurum, Allah insanın uşaqlardan bir tərəfdən alanda, bir tərəfdən də verir. Aha, Natiq bəy, yəni ki, siz düşünürsünüz ki, yəni siz həyat yoldaşınızın yanındaydınız da. Elə valideynlər var ki, atalar o qədər çox laqeyd yanaşır. Yəni, analar daha çox, bəli, ürəkləri yanır, analar daha çox yanında olmağa çalışır, amma atalar belə laqeyd olur. Həyat mübarizədir. Biz axıra qədər o mübarizəni davam elətdirdik. Mən bir ata kimi evə gedə bilmirdim. Çox ağır idi. Şükür ki, mən qələbə çaldıq, qazandıq və büyük mən özüm xeyriyyətçiyəm. Minlərlə uşaqların. Neçə yaşınız var indi uşağınızın? Uşağımızın hazır 11 yaşı var. 11 yaşı var artıq. Dərs alıqsızsa. Və ondan sonra biz kimsə gedir məsciddən niyyət edir ki, qoyun kəsəcəm uşağımıza. Mən niyyət eləmişəm ki, nə qədər imkanım var, imkansız ailənin övladlarına kömək eləyəcəm. Çox sağ olun. Autizm sindrom uşaqlar yaranan ictimai biləndə mən həmişə
onlara nəzarətim olub. Həmişə getmişəm bütün bayramlarda, bilik günlərində hətta, məktəbli formasına, məktəbli çantasından. Allah sizə övladınızı qaytardı kiminsə vasitəsilə, siz də insanlara yardım edirsiniz. Autizm İctimai Birliyi Heydər Əliyev Fondunun təşəbbüsü ilə yaranıb. Yəni ən əsası və mən bir şeydə çox sevindim gedəndə. Gürcüstanda, İranda oldu. Sizin mərkəzləri biz gəldik, gördük, biz ləzzət aldıq. Bizə xoş gəldi. O heç bir ölkədə nə Gürcüstanda var, nə İranda var. Amma orada bizdə görəndə sevindi. Çox doğrudan. Bir dənə bir xahişim var, yenə deyirəm, bütün valideynlər adına xahiş edirəm. Bu autizm sindromlu uşaqlar üçün bir mərkəz açılsın. Bütün uşaqlar üçün var. Amma bir tək onlar üçün yoxdur. Onların sayı da o dərəcədə çoxdur ki, inanın mənə. Günə ən azı, məsələn, bizim mərkəzdə 100% 90% autizm sindromu çəkir. Amma dövlət mənə elə gəldi ki, belə bir təşəbbüs göstərir. Ayda xanım, biz bu haqda danışacağıq. Və mən bir şey də qeyd eləmək istəyirəm ki, ötən verilişlərimizin birində bizə bir Rafiq bəy adlı bir insan gəlmişdi. Gəldi, bizə müraciət elədi. Yadınızda Sayda xanım 2 övladı var idi. Övladların ikisində də fiziki çatışmamazlıq vardı. Yerdə gəzdirdilər. Bəli, görəcəksiniz, süjetdə də görəcəksiniz xatırlatmada. Və mən bir şey demək istəyirəm. O insanlar 2 övladı vardı, 2 oğlu vardı. Birinin 22 yaşı vardı, birinin 21 yaşı var idi və onlara heç nə lazım deyildi. Rafiq bəy burada qeyd elədi ki, mən heç vaxt övladlarımı heç bir yerə yerləşdirmərəm. Verilişdən sonra çox sağ olsunlar, mən çox böyük minnətdarlığımı bildirmək istəyirəm. Verilişdən sonra bizə zənglər gəldi və Rafiq bəy çox pis vəziyyətdə yaşayırdı o 2 oğlu ilə, o 2 uşağı ilə və bir çox vəzifəli bir insan zəng elədi, dedi ki, mən o uşaqlara yardım eləyəcəm, mən onları evlə təmin eləyəcəm. Rafiq bəyin görün necə bir insandır ki, Rafiq bəy dedi ki, mənə ev lazım deyil, təşəkkür bildirmək istəyirəm. Sadəcə olaraq mənim 2 daxmam var balaca, biraz yardım eləsələr onu yəni ki, düzəldim. Yəni o insan dedi ki, mən hər şey eləyəcəm və biz də çəkiliş qrupamızı göndərəcəyik, çəkəcəklər və ondan da sonra bir şey də qeyd eləmək istəyirəm ki, o da görürsünüz, ekranda da görürsünüz Rafiq bəyi. Rafiq bəyin o 2 oğluna maddi yardım da eləyiblər, çox sağ olsun. Kim necə bacarır, minnətdarlığımı bildirmək istəyirəm. Yəni bir daha qeyd eləmək istəyirəm ki, bizim efir vasitəsilə belə şeylər olanda doğrudan uşaqları da görürsünüz, necə çətin bir həyat sürürdülər. Amma Allah böyükdür və onların güzəranı dəyişər. Biz nə xoş olar ki, biz bunu eləyə bildik. Və inşallah ev təmir olunandan sonra, hər şey düzələndən sonra bir daha gelib çəkəcəyik. Əziz tamaşaçılarımız, biz davam eləyəcəyik. Mən çox istəyirəm ki, siz ekranlara yaxın oturasınız. Hər birimizin övladı bu sindromla, autizm sindromu ilə doğula bilər. Diqqətli olun ki, biləsiniz ki, necə qorunmaq olar, necə yardım eləmək olar. Gəlin xəbərçi ayırlıq, xəbərçidən sonra yenidən bərabər olacağıq.